Can ey şehit, sənə qurban ey şehit. Məzarın nur ilə dolsun hər bir an ey şehit. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Çün xeyli çiçək yetişdirib həmin qan ey şehit. Düşmənin attığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir, belə dərmandı şəhid. Bu millət ağlayacaq arxanızca hər daim, ki bəlkə göz yaşımız yolunda ehsandı şəhid. Və bütün dünya baxır.